1865-ci ilin aprelin 9-da 700 mindən çox insanın ölümünə səbəb olan müharibə kiçik Appomattox şəhərində başa çatdı. İndi bu şəhər tarixi parkdır. Konfederasiyanın komandiri Robert Lee, İttifaqın generalı Ulysses Grant'a təslim olanda iki əsas ordu burada qarşı-qarşıya gəldi. Konfederasiya Muzeyinin Appomattox şöbəsinin rəhbəri Wade Rolls təslim prosesinin 2 ay sürdüyünü bildirir. Other armies though were still in the field. So it took Digər ordular hələ də döyüş meydanında idilər. Ona görə də Şimali Karolina və Texasdakı orduların təslim olması ya da dağıdılması zaman aldı. Aprelin 12-si Appomattox-da silahların təslim olma prosesinin yenidən canlandırılmasında yürüyüşdə öndə ilk ittifaq qoşunları gedirdi, daha sonra isə yorğun və əzgin Konfederasiya qoşunları. Konfederasiya əskərləri silahları təslim etdiyi zaman iki ordu üz-üzə gəldi. Canlandırma Konfederasiya polkovnikini oynayan Şimali Karolinalı Bruce Blackmanə çox təsir edib. Əcdadları təslim olmada iştirak edən və ya həlak olan insanlar üçün bu çox təsirlidir. Münaqişə zamanı hər iki tərəfdən nə qədər insanın həlak olduğunu və ümumiyyətlə bunun böyük bir faciə olduğunu düşünmək insanda çoxlu hiss yaradır. Bu müvəqqətli ittifaq düşərgəsində Henry Schmidt müharibənin hər iki tərəf üçün nə qədər də ağır olduğunu düşünür. İttifaq çiynindən ağır yükün qalxdığını hiss etmiş olar. Konfederasiya üçün isə bu, böyük kədər olub, çünki onlar səhv də olsa öz amalları uğrunda mübarizə aparıblar. Appomattox-da qara dərili əskərlər olub. Onlar şimalın tərəfində döyüşən, minə yaxın rəngli adlanan qoşunların tərkibində olub. İttifaq əskərini canlandıran Leivonun vətəndaş müharibəsində vuruşan əcdadlar olub. Amma onlar Konfederasiya tərəfində döyüşüblər. Onlar ağ dərili idilər. Çünki mənim ulu babam əkin sahibidir. Konfederasiya düşərgəsində olan bu şəxs ittifaqın Konfederasiyaya hücum etməyə heç bir əsasının olmadığını deyir. Mən 1860-1865-ci illərə dönsəydim, əlimə müşket alıb vətənim uğrunda vuruşardım. Təslim olmadan sonra Grant çoxlu Konfederasiya əskərlərinə federal qanunlara tabi olduqları təqdirdə atlarını və soyuq silahlarını saxlamalarına icazə verdi. Blackman bildirir ki, təhlükəsiz şəkildə evlərinə dönmələri üçün əskərlərə kağız vəsiqələr verilmişdi. Onlar evə döndüklərində ittifaq qoşunları tərəfindən saxlanılsalar, bu vəsiqəni göstərib keçə bilirdilər. Lakin bu günə də vətəndaş müharibəsi Cənubi Ştatlarda yaşayan bir çox insan üçün yara olaraq qalır. Orada müharibə Şimali Təcavüz Müharibəsi kimi tanınır. Konfederasiya əskərini canlandıran Cənubi Karolinalı Kevin Reynolds deyir ki, çoxlu qanın tökülməsinə baxmayaraq, ölkənin bir araya gəlməsi çox vacib idi. Baş verənlərə baxmayaraq, Amerikalılar olaraq bizim bir araya gəlməyimiz bizim ən böyük nailiyyətimizdir. Vaşinqtondan Nəzə Göyüzadə, Amerikanın səsi.